Arzuların dedi sen, arzuların. Keşke mektebe giderdim, okuyup eliyerdim. Üniversiteye girerdim, büyük asker olardım. İnşallah. Gidip vatanımı koruyardım, insanları hılas ederdim. İnşallah. Canım, tüm malumalarına kömek edin. Uşaklara arzun nerede burada? Uşaklara arzun arzun, tur getirin. Ama askeriye gittim, okuyum askeriden. Ece elmanın cüllesi madeyse de dözerim askeriden. Maşallah. Tüm elmanların ortasına giderim. Tüm elmanları kırarım. Sana böyle vatanperverliği kim öğrendi? Hamıya çattı.
Bizim təlim tərbiyə biraz zəif olardı. Hətta məktəbimiz beynəlxalq məktəbiydi, beynəlilər. Erməni rus balaları oxuyardı və biz Azəri sektoru kölgədə qalardı. Dövlət də bizim qrup olardı. Rəhbərliyin yanına bizdən də şikayət gedər, amma bizim günahımız yoxdur. Amma bugün mən xoşbəxt anayam, xoşbəxt nənəyəm. Azad vətənim var, azad xalqım var və bugünkü gənclərimizə heyranlıqla baxıb deyirəm, bax bunlar Azərbaycan balalarıdır. Mən buna fəxr edirəm. Bax sizin müəllimə gəlib bura xanım. Fəxr edirəm o mənim bir uşağımın sağlığı mahnısında. Böyük sevgisi var. Onu sən mahnı oxuyursan, o mahnını ürəklə oxuyursan. Bax, mən qəbli nənəyəm. Amma gördünüz oxudun ki, necə o səsi çıxardın ki, məni o qəbdən ayırdın, mən əl çalmaq, şənləndim və sən oxuyanacaq əl çaldın. Bax, bu mənim həyatımdır, bu mənim ömrümdür, 72 yaşım var.
dünyanı gezmişim, yaxşı yaşamışım. Ama bugün ben burada fəxr edirəm ki, çətinlik də çəksəm, əziyyət də çəksəm, benim belə xalqım var və belə də nəvələrim var. Öpürəm sizi, bağrıma basın. Mən inanıram ki, mənim xalqım həmişə birinci olacaq. Çünki onun sizi kimi cavanları var, sizin kimi evlatları var. Bağrıma basıram hamınızı, öpürəm. Çox danışan nənəni bağışlayın. Danışın, bizə xoş. Öpürəm hamınızı, sağ olun, sağ olun. Axıdan gez oldu, dərdimiz dəniz oldu. Bir gecənin içində şəhidlə yüz-yüz oldu. Vətənimi qorumaq istəyirəm. Ermənilərin başını əzmək istəyirəm. İki raketlə gedim ermənilərin üstünə. Onların ölkəsində bomba. Şəhid olsam da vətən üçün şəhid olacağam. Ki erməni gülləsi mənə dəyməsin. Mən istəmirəm. Əli bilirsən, sən mənimsən, yurdum, yuvam, əşqəlimsən, anam doğma vətənsən, aylar çox canın, Azərbaycan, Azərbaycan. Oy, maşallah. Həyat sürdü bir dostum. Harada qorulsun? Nə? Çatın mağlardı. Belə mağlar xoşum gəlir, dinli mağlar. Bildiğin varsa Azəri Balasiyam, haqqın sədasiyam, böyük bir milləti, igid balasiyam. Azəri Balasiyam, haqqın sədasiyam, böyük bir milləti, igid balasiyam. Azəri Balasiyam, haqqın sədasiyam, böyük bir milləti, igid balasiyam. Babək çoruqlu, davriqarımız, Şəhqətayi olub qeyrətbazımız, Nizami, Fizuli, Şehir Qaysi, Heydər Baba olubdur, Aqsaqqal. Yaşmaq olubdur. Azəri Balasiyam, haqqın sədasiyam, böyük bir milləti, Çok değil de
yüreğim vardı, yüreğimde kaldı. Benim bir vatanım var, Azerbaycan'ım, doğmadım yarım. Adım Asif. Buradan yazdım. Buradan yazdım. Bak. Asif. Neçə yaşınız var? 21. Yazın. Belə tut. Aha burada. Ay sağ ol. Alttan yazdım 21. Karşısında 21. Yaş da? Ha 21 yaş. Öz hakkınızda buraya yazın. Öz hakkımda yazın. Bir damı ötürün. Bir damı ötürün. Belə də olar. Belə oturun. Biz əzimə ilə bilər. Sağ olun. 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 Sakın ne yazdın? Buz hakkınız anasını kapatın. Hadi yaşıyorsunuz. Buz hakkınız anasını kapatın. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Gelecek. Kızım, ahra için. Uzak.